Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanın ən cazibədar müğənnilərindən sayılırdı. İndi görün nə edir. Vaxtı ilə Əğazəri Star musiqi yarışı ilə tamaşaçılar tərəfindən tanınan Arzu Xəlilovadan illər sonra xəbər var. Günün xəbərləri titul Aza istinadən xəbər verir ki, uzun illərdir səhnədən uzaq düşən Arzumun səsi Türkiyədən gəlib. Xanım ifaçı Türkiyə vətəndaşı ilə ailə qurduqdan sonra bütün diqqətini şəxsi həyatına yönəldi. Arzumun illər sonrakı halı və həyatı bu videoda. Qeyd edək ki, Arzumun bu izdivacdan bir qız övladı var.